Los-Ancelesdə yerləşən Walt Disney Concert Hall konsert mərkəzində görkəmli azərbaycanlı bəstəkar, Azərbaycanın xalq artisti Firəngiz Əlizadənin Harmoniya adlı yeni əsərinin premyerası baş tutub. Azərbaycanın Los-Ancelesdəki baş konsulluğunun dəstəyi ilə keçirilən konsertdə əsəri məşhur dirijor Eduard Schmiderin rəhbərliyi altında tanınmış Aypalpiti kamera orkestri ifa edib. Firəngiz Əlizadə də konsertə qatılaraq əsərin piano partiyasını ifa edib. Konsertdə dinləyici qismində 2000-dən çox musiqi sevər iştirak edib. Onların arasında adlı sanlı musiqiçi və incəsənət nümayəndələri, jurnalistlər və ictimai xadimlər olub. Aypalpiti kamera orkestri 22 ölkədən olan musiqiçilərdən ibarətdir. Kollektivin bütün üzvləri müxtəlif beynəlxalq mükafatlara layiq görülmüş məşhur musiqiçilərdir. Onların sırasına əsən azərbaycanlı və dünyada şöhrət qazanmış skripkaçı Azər Dəmirov da daxildir. Premyera ərəfəsində Amerika Birləşmiş Ştatları bir sıra kütləvi informasiya vasitələrində, o cümlədən Los Angeles Times-da Firəngiz Əlizadənin əsərinin premyerası haqqında məqalələr dərc olunub. Hər bəstəkar üçün bu çox böyük hadisədir. Ona görə ki, yeni əsərin belə gözəl bir məkanda eşidilməsi doğrudan da hadisədir və mən zənn edirəm ki, hər bəstəkar çox məmnun olardı ki, onun əsəri belə gözəl bir yerdə səslənsin. Yenə də Azərbaycan musiqisi çox uzaqlarda səsləndi. Burada mən folklor alətlərdən də istifadə etmişəm, onları da çox gözəl ifa etdilər. Qonaqlara Azərbaycanın mədəniyyəti, musiqisi, multikulturalizm və tolerantlıq ənənələri haqqında məlumat olan broşurlar paylanılıb. Ölkəmizin müsəlman şərqində ilk opera və operettasının vətəni olduğu vurğulanıb. Kaliforniyaya səfəri müddətində Firəngiz Əlizadə Beverly Hills şəhər meriyası binasında gənc Amerikalı bəstəkarlara master-klass verib. Nailə Həsənova, CBC.